Danışdıq. Deməli, əziz qardaşlar, Lexus NX 350H. Maşın AVD-dir. Maşın çox möhtəşəm qara salonlandır. Hər saat düşən bir şey deyil. İlinə də qoy baxaq. Qabaq hissə belə. Deməli, bunun zədəsi nədir? Kapot falan salamatdır. Deməli, maşına kırıla. Gəlin bunun bakavin hissəsinə baxaq. Baxın qardaşa, belə bakavində elə bir zədə yoxdur. Amma bax görürsüz, çotki də, yəni çotki bir şeydir bax belə. Şveller falan, bu şvellerin altında bax yüngül belə əziyi var. Ehtiyac da deyil, altda qalan hissədir. Bir sözlə, qabaq bamper. Dərinə geçən Bakı ustaları vallahi bunun bamperində düzəldərlər qısoqla. Bunlar hamısı yerindədir. Subaçoku, fara, bu mütləqdir. Bu alınacaq şeylər mütləqdir. Abirsov, yəni splaşnoy bamper alındı, onsa abirsovka da içində olacaq. Belə kırıla alınacaq. Deməli, fara, subaçoku, bamper, fara bu mütləqdir. Ki görə ekran salamatdır. Ekran salamatdır. Maşın 26 min yürüyüşü var. 2024-dür, hibrid modeldir, 2.5-dir. 88 mindən oyuna çıxır. 88 minin də təxminən 23 min dollar, 24 min dollar belə bölürsünüz 3.65-ə.